Şamaxı mövsümü 8-ci yerdə bitirdi, amma çətin ki buna görə qədim Şirvanşah yurdunda kimsə narahat olsun. Komandanın hədəfi əvvəldən liqada qalmaq idi, bunu da bacardılar. Necə deyərlər, Şamaxının öz dünyası var. Çətin şərtlər altında işləməyə adətkar olan Ayxan Abbasov büdcəsinə görə 12 klub arasında Karvan Yevlaxla yanaşı ən kasıb komandalardan olan Şamaxının çulunu sudan quru çıxardı. Sadəcə bu klubda öz gələcəyini məşqçi kimi perspektivini görmədiyi üçün mövsüm bitincə Şamaxıdan ayrılmağa qərar verdi. Hər bir məşqçi normal büdcəsi, ciddi hədəfləri olan klubda işləmək istəyər. Görünür, Şamaxının yeni mövsümdə də məqsədi liqada qalmaq olacağından Ayxan Abbasov burada qalmağa tutarlı bir səbəb görməyib. Şamaxının heyətində Kərim Rossi oyunu ilə diqqət çəkdi. İsveçrəli hücumçu liqada 10 qolla klubun ən məhsuldar oyuncusu oldu. Bir yerdə qərar tutmayan Rossi artıq Şamaxı ilə vidalaşıb və gedən təkcə o deyil. Bugün olan məlumata görə artıq müqavilə müddəti başa çatan 9 oyuncu Şamaxıdan ayrılıb. Onların sırasında Neftçi ilə 3 illik müqavilə bağlayan Rüfət Abbasov da var. 21 yaşlı müdafiəçi Şamaxının heyətində bu mövsüm bütün oyunlarda meydana çıxıb və komandanın ən yaxşılarından biri olub. Ondan başqa daha bir 21 yaşlı futbolçu Oruc Məmmədov da 33 çempionat matçından 31-də meydanda olub və müsbət mənada diqqət çəkib. Ümumiyyətlə Qəbələdən sonra bu mövsüm gənc yerli futbolçulara ən çox şans verən komanda Şamaxıdır. Ayxan Abbasovu gənc yerli futbolçulara güvənib şans verdiyi Azərbaycan futboluna qazandırdığı üçün yalnız alqışlamaq olar. Digər gənc oyunculara da Rüfətlə Oruc nümunə olmalıdır. Legioner limitinə boş-boşuna ümid etməkdənsə, məşqdə var gücünlə çalışmaq, özünə tələbkarlığı artırmaq və forma haqqını qazanmaq lazımdır. Yoxsa ver yeyim, ört yatım, gözlə canım çıxmasın məsələ. Onsuz da yerli oyuncu kimi oynamalıyam düşüncəsi ilə yaşayanlardan yüksək səviyyəli futbolçu olmayacaq.